Vətən uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda canından keçən qəhrəmanları xalq unutmur. Onları hər zaman yaddaşda saxlayır, yad edir. Bu qəhrəmanlardan biri də Lerik rayon sakini Elnur Əsədullayevdir. O, 1998-ci ildə Lerik rayonunda dünyaya göz açıb. Hərbiyə uşaqlıqdan həvəsi olan Əsədullayevin əksər qohumları məhz bu sahədə çalışır. Bəziləri isə vətən uğrunda canlarını fəda edərək şəhidlik zirvəsinə ucalıb. Atası İmran Əsədullayev bildirir ki, oğlu bu sahəni sevərək seçib. Ətraflı video sujeti izləyək. Bu, hərbiyə nəsib məhzdir. Uşaq vaxtı, yəni ki, mən üçün yaş hərbi paltarlar alırdım, giyərdim. Deyərək ki, bizim nəsil, hamısı hərbidir. Mənim böyük əmim, Hacarlıq, ayı var. Əmim uşaqların hamısı hərbi olur. Mənim bir qardaşım oğlu, Arzuman Əsədullayev, birinci Lerikin şəhid. Bundan sonra bacım oğlu adı Nadir Lerifin birinci şəhid oldu. O 7-ci, 8-ci sinifdə bu idmanla məşq edərdi, idmanla elə bu birinci yerləri tutardı. Ondan sonra 7 əsgər gəldi. O belə qanda, Tomuzda əsgər yerli, Vahribəl dağında. Gəldi, dedi ki, otama burada qalmasından gedəm əmilərimin qısası qalmam. Dedim, özüm biləsən. Mən bir də əmim oğlu da gəlirəm, bak-bakın idi. Vasib Əsədov, Vasib Əsədov. Gəldi, dedi ki, gedirəm əmim yanına. Onu məktəbə saldı, oxudu. Ondan sonra gəldi, işlədi də orada, 3-4 il iş görmədim. Danışardı bizlə, söhbət elərdi, deyək ki, əmimin yanındadır. Ondan sonra yenə də getdi, yenə də asil saldı, yenə də məktəbə onu. Biz deyirik, mən o düşə deyirəm, lentinat, o məktəbi qutardı. Ondan sonra yenə də ay 13-ü bizlə danışdı, dedi ki, ata vəziyyətim yaxşıdır. Biz bilmirdik, o 3 dəvə, 4 dəvə gedib davaya. O şəhidləri çıxırdı. Bir sənə tağın gətirir. Bir sənə. Biz bilmirdik. Elə bizlə danışardı ki, vəziyyət yaxşıdır, həladır, belə. Hamısı kömək. Bu mənim əmim oğlu balı. Nə deyim sənə? Biz əmi oğlu, biz əmi oğlu kimi bilmirik. Biz qardaş kimi bilirik hamısını. Mən onun atası bir çox zəhmət çəkmişəm. Mənim zəhmət çəkən çox da zəhmət çəkəm, amma əmi oğlu bağlı idi. Çox fəxr edirəm mən. Yuxarıdan gəlirlər, hamısını alırlar, bizə kömək edirlər. Razısınız? Hamısına razıyıq, hamısına razıyıq. Şəhidimizin anası bildirir ki, nə qədər təkid etsə də Elvin bu yoldan dönməyib. Ana bu addımına görə oğluyla fəxr etdiyini də qeyd edib. Arzuları o idi ki, 8-ci sinifi qutardı. O mənim qaynım oğlu şəhid olub. Əsədullayev arzuma. Mənim balcızım oğlu şəhid olub. Arzusu orada 8-ci sinifi qutarandan sonra getdi 9-10-i qutardı. Dedi ki, nə də olur olsa mən hərbiyə gedəcəyim. Şimdi gəlir fikri döndər, hərbiyə getmə mənim balam. Fikri döndər, hərbiyə getmə, biraz ağırdır. Dedi, yox mama, mən gedəcəyim. Mən əmim oğlanlar necə olur, mən də elə olacaq. Asif Əsədullayev şəhid olub, mən gələk edim onun yolunu davam edeyim. Onda arzun belə də getmədim bana. Getdi. Mən uşağımla fəxr edirəm. Mənim başımın ucaqlığıdır. Torpağımız alındı, uşağımın qanı yerdə qalmadı. Mən bununla fəxr edirəm. Daha sonra şəhidimizin qardaşı və yaxın qohumları onun haqqında danışıb. Təəssüratlarını bölüşüblər. Mənim qardaşım yaxşı qardaşlıqdır. Elə deyirdi, mən hərbiyə getmək istəyirəm, elə deyirdi. Qarda oturmuşdu, bir yerdə çıxırdı küçəyə, hə? Deyirdim, əsgərliyə getmək istəyirəm. Deyirdim, mən get də, get. Hə? Deyirdi, gedənəm,
Biraz əskərlərimi söz səni də axıram öz yanıma, sən də mənim yanımda olasan. Əsədullah Əzali. Allah şəhid bütün şəhidlərimizə rəhmət eləsin. Elgün də inanın elə biz uşaqlıqda əmirəli şəhid olub da, Abbasçı olub, qardaşı olub, yəni şəhid olub. Arzuman Əsədullah, Nadir Əsədullah, ilk ilədikə şəhid Arzuman Əsədullah gəldi. Ondan sonra Nadir gəldi, bəli, buna bazı uşaqlıq. Hələ bu da, hələ gedərdi, fırınlardı, gələrdi, deyərdi qapısa, deyərdi, valəyim mən də hərbiyə gedəcəyəm, hələ uşaqlıqdan deyərdi. Uşaqdı, deyərdi, deyərdi, bunun başı çıxmır, amma deməmiş ki, elə o vaxtdan arzusu vardı. Gedərdi, daşı görərdi, deyərdi, mən gedib şəhid olaram. Şəhid olmaq nə qəşən şeymiş, deyərdi, qisməti belə idi. Əsədullahov Cəfər, mən Elnurla qurur duyuram, mənim canım. Can parçamda həmişə sayılıb seçilən bir insan olub. Həm istər yaxınları arasında, həm istər beldə obada. Yəni bir insan yoxdur ki, onun haqqında bir mənfi düşüncələr olsun. Ona görə də o bizim qururumuzdur. Düzdür, şəhidlik bir zirvədir. Hər bir insana da qismət olmur. Bizim başımızın ucalığıdır. Həmişə də öz davranışı ilə hər kəsə örnək olan bir insan. Düzdür, yaşı az olsa da yaxınlarının, sevdiklərinin, əzizlərinin həmişə hörmətə saxlayıb. İstəyər cəmiyyət arasında, istəyər ailəsində. Düzdür, qismət belə oldu. O da bir qururumuzdur, eyb yox. Vətən sağ olsun.